Bir grup gəncin Facebook sosial şəbəkəsi vasitəsilə hökumət əleyhinə təşkil etdikləri Böyük Xalq Günü aksiyası ilə bağlı Azərbaycanın paytaxtı Bakı şəhərində fövqəladə vəziyyət yaşandı. Səhər saatlarından etibarən bütün ali və orta təhsil müəssisələri, metro stansiyaların çıxışları, şəhərin bütün mərkəzi meydanları polis nəzarətinə götürülmüşdü. Belə ki, gənclərin ilk qrupu saat 11:15-də etiraza Cəfər Cabbarlı meydanında start verdi. Amma polis bir neçə gənc fəalı saxlayaraq ərazidən uzaqlaşdırdı. Saat 12:00-a yaxın Dəmir yolu vağzalyanı meydanda Səməd Vurğun abidəsinin yaxınlığında Müsavat Partiyası sədrinin oğlu Turqut Qəmbər, publisist Əli Əkbər və Gənclər Hərəkatının fəalları Təbriz Önər və Zaur Qurbanlı da saxlanıldı. Turan İnformasiya Agentliyinin verdiyi məlumata görə, Dəmir yolu vağzalı ərazisində Liberal Demokrat Partiyasının sədri Fuad Əliyev və onun partiyasının 4 üzvü saxlanılır. Bundan bir müddət sonra Polis Demokrat Partiyasının fəallarını saxlayır. Habelə Dəmir yolu vağzalı ərazisində Polis Azadlıq Radiosunun fotomüxbiri Abbas Akılayı da polis təzyiqi ilə üzləşir. Günorta saatlarından sonra isə bir qrup gənc Fəvvarələr Meydanı yaxınlığında Nizami küçəsində aksiya keçirdi. Lakin Səməd Vurğun küçəsi ilə kəsişmədə yerləşən Nəsimi bağında polis gənclərin qarşısını kəsdi və aksiya iştirakçılarına, o cümlədən jurnalistlərə təzyiq göstərməyə başladı. Bir neçə gənc o cümlədən aksiya iştirakçı kimi qoşulan jurnalist Şahbələ Çobanoğlu, Azadlıq qəzetinin əməkdaşları Elvin Həsənli, Əfqan Muxtarlı, hüquq müdafiəçisi Anar Məmmədli də saxlanıldı. Amma jurnalistlər də hüquq müdafiəçisi ilə qısa müddətə sərbəst buraxıldılar. Polislərdən biri isə Turan İnformasiya Agentliyinin fotoreportyoru, əynində jurnalist olduğunu göstərən gödəkçi olan Etimad Budaqovun qarın nahiyyəsinə zərbə indirir. Təxminən saat 15:00 radələrində aksiyaya yekun vuruldu. Hüquq müdafiəçisi Navella Cəfəroğlunun Objektiv TV-yə verdiyi məlumata görə, aksiya zamanı 30 nəfər saxlanılıb, onlardan 22-si sərbəst buraxılıb, 8 nəfər isə məhkəmələrə aparılıb. Jurnalistler! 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 J